Kanalımız Sülh ve Demokratiya İnstitutunun rəhbəri Leyla Yunusdur. Biz çalışacağız ki, sizə Leyla xanımın türmədəki dövrü haqqında, yəni həbsdəki dövrü haqqında qısaca Leyla xanımın öz dilinə məlumat verək. Onun sonraki taleyi, hazırdakı gördüyü işler. Çünkü en azı şəxsən mən bilirəm ki, Leyla xanım artık bir neçə gündür ki Norveç'dədir və Norveç'də çox yüksək səviyyəli görüşlər keçirilibdir. Xaricilər Nazirliyində, Norveç parlamentində, çoxsaylı qeyri hökumət təşkilatları ilə bir çox tədbirlərdə iştirak edibdir. Bu günlərdə çox böyük bir tədbirdə yenə gelib Azərbaycanla bağlı işleri görəcək, Azərbaycanla bağlı məlumatlar verəcək. Bununla paylı olarak adam kompüterin karşısından çekilmir, en azından bunu görürüm. Hem de ki siyasi məhbus məsələleriyle bağlı məşğuldur, siyahının hazırlanmasında aktiv iştirak edir. Ona göre çok danışmadan dərhal Leyla Hanım'a geçerdik. Leyla Hanım bizim düzdür, studiyamız öz evimizdədir. Hoş gelmişsiniz. Gözümüz üstünde yeriniz var. Mənim ofisim həmişe öz evimdir. Rahat olur. Necəsiniz, səhətiniz necədir? Mən Azərbaycan xalqını, dostlarımı, hamını Fuad Ağayev 25 il bundan öncə yazmışdı. Akta nezavisimizdi, hamını təbrik eləmək istəyirəm. Bugün 25 ildir ki, Azərbaycan müstəqildi. Bizim ailə üçün bu ən büyük bayramdır, ondan ötəri ki, oktyabrın 18-də bizim yeganə qızımızın Dinaranın da anamdan olan günüdür. Təbrik edirik biz de. Çok sağ ol. Yani ki bugün bizim için iki tane bayramdır. Ve bilirsiniz 25 yıl önce bugün bizim çok büyük bir ümidimiz vardı. Ki Azerbaycan müstəqil olacak, Azerbaycan'da demokrasiya olacak, Azerbaycan bizim vətənimizdir. Bakıda müstəqil və azad yaşayacağıq. Qazımatda oturanda mən hər gün Aleksandr İsayeviç Solzhenitsini oxuyurdum. Arxipelag Kulak. Və yazırdım özüm üçün. Bu 25 il ərzində biz Sovet Böyük Düşərgədən Solzhenitsin onu Gulag adlandırdı, yəni ki, Qlavnı Upravleniya Lagerey. Gəldik balaca milli Azərbaycan qazamatına. Düzdür, mən sizin səhətinizlə bağlı sizə sual verdim, amma siz yenə də səhətinizlə bağlı deyil, ümumilli məsələlərə biraz toxundunuz. Mən istəyərdim ki, elə bir qısaca deyəsiniz, bilirik ki, sizin də və həyat yoldaşınızın da səhətində çox sayılı problemlər var və xüsusilə də problemlər. Sizin o girovda saxlanıldığınız dövrdə qazamatda. İndi necədir vəziyyət? Qazamatda bizim səhhətimizi demək olar ki, dağıdıblar. Və biz gəldik Avropaya və birinci gün çox sağ ol dedik Niderlanda və bizə apardılar Almaniyaya 3 həftə balnitsada. İndi də mən Qamburqda xəstəxanada yatmışam, gəlmişəm və həftədə 3 dəfə həkimin yanına gedirik. Ancaq gözümü düzəldilər, Qamburqda yenidə operasiya oldu. Mən iki gözümü görmürüm bundan qabaq. Arifin çox böyük problemləri var. Arif onu danışmırdı, hava qazamatı oturmuşdu. Onu orada döyürdülər. Bax, belə onu podvesovali da. Asırdılar əllərindən. Asırdılar əllərindən. Və dəsmalı yaş eləyirdilər, bax, belə döyürdülər. Yəni, dəsmalı yaş eləyən Arif bəy mənim özümə də danışırdı. Dəsmalı dediyinə görə yaş eləyirdilər və onu kəndir kimi bir-birinə doluyub, sonra bunu vururdular, onun xəsarətləri yəni bədənində qalıb. Düzdür, bəli. Və ondan ötəri, onlar yazıblar, client pain attacks, yəni ki, axıraq kimi başa düşmədilər ki, bu bolivi atakı da, yəni ki, yəni bu ağrıların səbəbi. Da, ani üçün bəvayət çox böyük olurlar və o xuşunu da itirir. Və onun üçün çalışır ki, o tək getməsin, çünki Allah eləməsin, küçəyinə gedəndə o yerə yıxıla bilər. Biz məsəl üçün iyulun 7-sində dəvəti ilə Europarlamentin prezidentin Martin Schulz'un dəvəti ilə
getdik Strasbourg'da onunla görüşə və görüşdən bir neçə dəqiqə qabaq Arif huşunu itirdi. Orosko təcili yardım gəldi. Bax, belə vəziyyətdəyik. Yəni ki, biri var bilirsiniz, o 30-40 yaşında qazanmaqda qalasın. Çox pis vəziyyət. 60 yaşında isə sən ömrün sənin bədən gedir. Yəni bu siz orada yəni həbsdə olanda düzdür çox hadisələr baş verdi. Ən çox təsir edən hadisələrdən biri də şəxsən sizin orada bəzi öyrədilmiş məhbuslar tərəfindən döyülməyiniz, təzyiq və bu nə baş verirdi? Bu azıcık qısa danışa bilərsiniz. Maraqlıdır ki, kim mənə təzyiq eləyirdi, onun sonra rütbəsini qaldırdılar. Sentyabr 2014-cü il Mayor Yaqubov qapını bağladı belə balaca otaqda, məni döydü. İndi bilirsiniz bu mayor kimdir? O MT-nin təzə adı var, yadımda qalmadı. Orada dövlət təhlükəsizliyi xidməti. Hə, yox, təzə addı indi onlar. Onların eyni qazamat qalıb da, o qazamat harda arif saxlanılırdı. Bax, bu mayor Yaqubov indi bu qazamatın rəhbəri olub. Deməli, kim mənə nəsə pis şey eləyib, onun vəzifəsini artırlar. Biz bilirik ki, yəni düzdür, hamısına qarşı olmasa da, siyasi motivlərlə həbs edilən, şərlənərək həbs edilən insanlara qarşı dustaqların münasibəti, yəni pis olmur. Amma eyni zamanda biz eşidirdik ki, sizə hansı öyrədilmiş məhbuslar tərəfindən də təzyiq edir. Bunlar necə baş verir? Deməli, hər gün mən qazamatda olanda televiziyaya təbliqat aparılırdı ki, biz erməniyik, erməni casusuyuq, ermənilərə işləyirdik. Bu birinci və siz bilirsiniz, nə ki qazamatda, ümumiyyətlə, cəmiyyətdə indi kitab oxumurlar, dünyada xəbərləri yoxdur. Nuriyə İsə Hüseynova, onu örgədiblər və s. və mənim vəkilim Alayıb Hasanov hansı ki məhkəməyə verib və s. o məhkəməni, əlbəttə Azərbaycanda məhkəmə yoxdur, uduzub və onu kollegiyadan, vəkillər kollegiyasından da çıxardıqlar. Ümumiyyətlə, mənim üçün orada nə maraqlı idi? Dustaqlar yox, mənim üçün maraqlı idi o pagonlar. Mayordu, polkovnikdi, lab generaldi. Dünyada xəbərləri yoxdur. Hər gün televiziyaya deyibdilər ki, biz 5-ci kolonuq. Mənim üçün maraqlı idi. Hamıya sual verdim. Leytinantdan generala kimi. Soruşdum ki, siz bilirsiniz 5-ci kolon nə deməkdir? Hansı ölkədə olub? Neçənci ildə olub? Hansı yazıcı bundan yazıb? Belə mənə baxırlar. Yox. Deyirəm, axı səhərdən axşama ki, siz də o işdə edirsiniz 5-ci kolon. Siz həmşə işidibsiniz Ernest Hemingway kimdir? Belə mənə baxır. Hansı ölkədə yaşayır? Anladım sözü, çox təəssüf ki, bu dedikləriniz reallıqlardır. Mən sizə deyim ki, o 5-ci kolon istifadə edən sözlərini televizordan danışanlar, onlar da bilmirlər. İspaniya nədir, Franco rejim nədir, Ernest Hemingway nədir, heç nə bilmirlər. Bəli, bəli. Bəlkə İlham Əliyev özü də bilmir. O, hər şey, o, bu Hemingway-dən əvvəl dünyada olan bir adamdır, o hər şey bilər. Bir, yəni, məlumdur ki, sizin həbsdə olduğunuz dövrdə biz hamımız, yəni, narahatçılıq keçirdik. Beynəlxalq təşkilatlarda dostlar hamımız narahatçılıq keçirdik sizin səhətinizlə bağlı. Biz bilirdik ki, biz açığı mən şəxsən üzrünüzə deyim ki, inanmırdım ki, siz oradan sağ-salamat çıxacaqsınız. Burada Norveqiyada dostlarım da onu deyim. Biz çox inanmırdıq ki, biz belə bir şey olacaq. Üzümüz də inanmırdıq. Amma belə oldu ki, hər halda beynəlxalq media İlham Əliyevi Sani Carleoni kimi qiymətləndirir. Necə oldu ki, bu Sani Carleoni geri çəkildi və siz azadlığa qovuşa bilmirsiniz? Siz düz demirsiniz. O məktubda Havax Carleoni'nin, Don Carleoni yazılıb. Yazılıb ki, Azərbaycana qarşı Sani Carleoni'dir. A beynəlxalq dünya qarşı Michael Carleoni. Michael, başa düşdü ki, neftin qiymətləri azalıb. Michael ağıllıdır,
Michael uzak görendi. Michael başa düşür ki kimle nece. Michael Sunny'ni saklayır ki Sunny dayan. Michael görür ki artık ABŞ'ın kongresinde müzakereler gelir Global Magnitsky layihəsiyle alaqadar. Və xavaq Michael'a informasiyanı veriblər ki, Alman həkimi Dr. Witt dedi ki, Arif hər dəqiqə ölə bilər. Onun təziki Dr. Witt gələndə 240-150-yə idi. Michael dedi ki, gəl mən ağıllı hərəkət edeyim, mənə bu problem lazımdır. Bəli, bu həbsdə olan dövrdə həm də elə bir dövrdür ki, insanın ağır günlərindən biridir də. Bizdə də Azərbaycanda belə bir misal var ki, dost, düşmən ağır gündə tanınar. Siz kimləri tanıya bildiniz o həbsdə olduğu dövrdə? Kimlərin sağlığını çəkə bilərsiniz mi? Axıra qədər yanınızda oldu? Mən istəmirəm dostumun adını çəkim. Çünki o zərbə altında qalır. Zərbə altında qalır. Düşmən də adını çəkmək istəmirəm, çox böyük hörmət olur. Anlaşıldı. Yəni, ən azından hər kəs bilir ki... Kimdir dost, kimdir... Düşman mən deməzdim, bu da çox böyük sözdür. Bilirsiniz, mən tarixçiyəm. Və biz qazamatda qalanda Ariflə bir-birimizə məktub göndərirdik. Və bu məktublar bizə çatmırdı. Çünki bunlar bu məktublarımı başa düşdürdük. Amma biz o Romeo və Juliyyətdən Leyli Məcnun məktublarımı oxuyurduq. O məktub biz hansı ki rəsmi verirdi. Ancaq qırmızı xətlə, məsəl üçün Arif mənə yazırdı. Leyla, 227 əmr ona təbi olur. Və deyirdi ki, Don Pavlov'dayım. Mən də onu alanda... Don Pavlov, yəni Pavlov'un evindəyəm. Hə, mən də onu alanda yazdım ki, Arif Pavlov yox, Rjevdi. Və məni göndərirlər Volkov cəbhəsinə. Məni də siz onun rəisi çağırır, deyir ki, sən burada qiyam eləmək istəyirsən Kürda xanıda. O nə cəbhədi? Bu nə əmirdi? Hə, o nə əmirdi? Dedim, mən bilmirdim ki, siz ikinci dünya tarixindən bir xəbərsiz. Gəlin, mən onda sizə dərs deyim. İkinci dünya müharibəsi tarixindən? Hə, bax belə. Anlaşıldı. Hətta mən bildiyimə görə Arif bəy bir dəfə, yəni özü Arif bəy məndən danışıb, bir müstəntiqə izahat verəndə... Olimbiranski, çox axmaq bir... Çox aşağı səviyyəsi. İzahat yazılıb. Ondan sonra yaxşı, yaxşı. Heç, bilirsiniz, biz qazamatda qalanda nə mən, nə Ərif bir dənə suala cavab vermədik. Və bir dənə sənədə qol çəkmədik. Hətta birinci sənəd ki, sir saxlamalısınız burada olanlar. Ərif dedi, əgər imkan olsaydı, mən indi intervyu verərdim siz mənə hansı suala. Bir də, Leyla xanım, sizin haqqınızda, yəni siz dostlar və düşmənlər haqqında heç nə demək istəmədiniz, amma siz həbsdə olan dövrdə hətta dost saydığınız adamlar haqqı vardır sizin haqqınızda, yəni qara piyar yayanlar belə vardı. Leyla xanımın filan qədər pulları var, evləri, malikanələri var. Bəlin yoxdur. Bu məsələlər barədə nə eləyə bilərsiniz? Bilirsiniz, mən dünən başlamamışam öz işimi. Sovet vaxtında belə bir hərəkət var idi. Rusçan bəncə deyə bilərəm tərcümə eləyəm. Движение национальных меньшинств, порабощенных большевиками. Və mən bu hərəkətin üzvü olmaq üçün mənə Çernovil, Ukraynanın ən böyük dissidenti mənə rəy verdi, rekomendasiya verdi. Mənim müəllimlərim Eston, Latış, Ukrayn, hansı ki 20 ildir qazamatda, Sibirdə qalırdılar. İndi biz bura gələndə Niderlanda, kim bizim yanımıza birinci gəldi? Aleksandr Podrabinik, Saşa. Hansı ki ilə biz Sovet vaxtında işləyirdik, Ekspres Xronikanın rəhbəri idi, biz onunla işləyirdik. Gəldi Arifa nə versə gəşəngdir? Arifin Trudavaya knişka. Dedi ki, mən səni işə qabul edirəm, yenə də gəl bir yerdə işləyək. Onun üçün, bax, mən oxuyanda ki, milyonerlik bizdə... Almaniyada mən bilmirəm, Qalandiyada bilmirlər, Türkiyədə hə? Deyir də, təki bu haqiqət olaydı, nə yaxşı olardı.
Yaxşı. Gərək, yəni bir məsələ də var ki, mən çox təəssüf edirəm ki, bir çoxları fikirləşir, hətta dostlarımız da fikirləşir. Artıq bu adam ölkəni tərk edibsə, məcburiyyətdə qalıb, yəni nə olubsa, bu adam gedib oturub, belə deyək də, pensioner kimi pensiyasını almalı və ömrünün qalan hissəsini xoşbaxt yaşamalıdır. Amma biz görürük ki, siz hərçənd ki, xətrinizə dəyməsə də, dəysə də deyəcəm ki, pensiya yaşınızda olsanız da, pensiyaya çıxana oxşamırsınız. Amma pensiyaya oxşana, çıxan, yəni o pensiyaya çıxana oxşamırsınız da. Sizə, mən bilirəm ki, bir çox dostlarımız çox təəssüf ki, belə fikirləşirlər ki, artıq ölkə, mən yalnız sizə deyimlər, yəni mən özüm, yəni məndən də gənclər artıq ölkəni tərk ediblərsə, bunlar ölkə reallıqlardan uzaqdırlar və bunlar ölkə ilə bağlı bir işlə məşğul ola bilməzlər və nədənsə də fikirləşirlər ki, bizim buradakı fəaliyyətimiz hamısı qrantlarla bağlıdır. Sən iki gündür mən buradayım, sən gördün mən də 5 dəqiqə oldu qrant çəkim. Bax, indi qutaracaq, iki dənə kağız gəlib, özün gördün xartdan gəlib, onlara cavab verəcək. Tədbir də var, bugün tədbirdən çıxışacaq. Hə, bugün tədbir var, tədbirdən çıxış eləyəcək. Yəni ki, hər gün, hər gün. Mən çox istəyərdim heç olmasa. Bax, mən ancaq rahatlandım o Qamburqda, xəstəxanada olanda. Arif kompüter mənə vermədi xəstəxanaya. Mən xəstəxanada yattım. Orada yattım. Belə qaldı ki, Avropada sən pensiyada, ay tarixçi Leyla, ay sən ki, Sovet ölkədə yatdı, ne bulur? Qıdı Lenin dəl, revolüciyum. Da. A potom on səl na poest, Alman qatarı ilə gəlib, apelski tezisi. Arda hər şey olub. Çox ciddiyən bir şəniz olsun. Çox ciddiyən bir şəniz. Yox, mən elə belə danışdım Vladimir İliçdən. Ancaq, bilirsiniz, niyə üçün mən fərq edirəm ki, mən də Arif də tarixçiyik? Çünki bütün suallara hansı ki, bugün də, bugün Azərbaycanda, bütün suallara tarix cavab verir. Bütün suallara cavab var. Mən sözümün əvvəlində bildirdim ki, siz yəni işləyirsiniz, ən azı mən gördüm ki, yəni azı düzdür, sizin bu beynəlxalq tədbirlərdə çıxışlarınız, görüşləriniz, gördüyünüz işlər. Bunlar Azərbaycan cəmiyyətində elə də görükməsə də, ən azı biz yaxşı ki, siyasi, bəli, niyə görükməsin? Bilirsiniz, mən gördüm. Necə bunlar, o deyirlər, ikorna diplomatiya, kəvərdi, pivomasin. Hə, də, kürün diplomatiya. Mənə lazımdır ki, mənim işin nəticəsi olsun. Və mənə lazımdır ki, Bakıya hesabat olunsun ki, Flankəs, Arif Mamedovun kolegaları qaçsınlar ki, orada görüş oldu, biz qaçdıq elədik. Orada lazım deyil, onlar bilsinlər kimlə görüşürüm, harada görüşürük, nədən danışırıq, hansı işi bu bizim Arif Məmmədov deyəndə bizim bu inqilabçı deputatımız deyirsiniz. Yox, mən də sahədə diplomatlar, yəni ki, Azərbaycan diplomatlar. Bu şey kollegi də? Da, bu şey kollegi. Keçmiş kollegalar. Başsınlar, keçmiş kollegalar. Yəni, Azərbaycan diplomatlara lazım deyil, desinlər. Mən kimlə görüşürəm və s. Mən Qazamatdan qabaq da mənim adımı çox yaxşı tanıyırdılar hər yerdə. Ancaq Qazamatdan sonra həftədə bir dəfə dəvətnamə gəlir. Aha, anladım. Və onun yəni, üçün çox görüşlər var, hər yerdə danışmaq lazımdır və elə də suallar buyurlar, nəinki danışmaq, yazılı şəkildə suallara cavab vermək bir-bir hər şey. Onun üçün iş çoxdur və biz bu işin öhdəsindən gəlirik. Həkim sonra yazırıq, həkim sonra yazırıq. Bir, yəni nəyi demək istəyirdim? Azərbaycan cəmiyyətində görünən iş isə bu bugünlərdə açıqladığınız bu siyasi məhbus siyahısıdır. Amma çox təəssüflə mən qeyd edeyim ki, bu siyahı bir deyil. Yəni, niyə bir deyil? Bilirsiniz, mən birinci siyasi məhbuslar siyahısını Sovet vaxtında eləmişəm və Londona beynəlxalq amnistiya aparmışam və hətta Margaret Thatcher-ı da vermişəm.
Ve o siyahıda etibar Mamiyedov, onların adları da var idi. Ve Azerbaycan'da bir yegane siyasi məhbus siyahısı olmayıb. Ha, bak, Azerbaycan Avropa Şurasının üzvü gedirdik olsun. Bir 5 tane siyahı vardı. En büyüğe biz bol çektik 716 nəfər. En balacası 50 nəfər idi. 300 nəfər də var idi, 300-dən biraz çox da var idi. Yəni ki, bu birinci dəfə deyil. Bu həmişə olub və olacaq. Mən belə bir fikirdəyim bugün və həmişə də olmuşam ki, o adamlar hansı ki qazamatdadırlar, onların lazımdır müdafiələmək. Onlar gerek hiss eləməsinlər ki, onlar təkdirlər, onları yadından çıxardırlar. Və bu, Rusçan deyirlər, nepanimani. Bəli, yəni bir haşiyə çıxın bu sizin dediyinizlə bağlı, tək deyilik, düzdür. Uzun müddətli olmasa da, məsələn, Naxçıvan İMTİ-ndə mən də qısa müddətli saxlanmışam, xəstəxanalarda çox olmuşam. Amma bu məsələni bu qədər bilmirdim. Rauf Mirqədirov, bizim hamımızın dostu, mənim köhnə həmkarım, 10 ilindən bir rəqsədə ayrı zirxal qəyəsində işləmişik. Bu həbsdən çıxan günü mənə zəng elədi və mən buradan yeni illə bağlı ona bir dəvətnamə göndərmişdim. O adam dedi ki, mən birinci dəfə idi ki, bu dəvətnaməni bircə dənə dəvətnamə aldım, o da sənin idi. Və mən başa düşdüm ki, məni unutmayıblar. Yəni, mən ən azından bundan sonra mən çox təsirləndim açıqı, mən bu qədər bilmirdim. Siz bu məsələyi tamamilə düz deyirsiniz. Bəs nəyə görə indi belə ikilik yarandı? Özlər mən baxıram ki, siyahını yaradanlar kimlərdir? Eyni təfəkkür, eyni düşərgə. Təfəkkür, hürmətim olan adamlar, dostlarım, çox mən sevdiyim adamlar. Bilirsiniz, etta niyata boşdu istəmirlər. Onlar asılı deyil ki, istəmirlər. Təcrübə yoxdur. Bu işini aparmaq təcrübə lazımdır. İnan lazımdır. Bir neçə misal gətirim. Hava Navruz Ali Mamedov'u tuturlar. Navruz Ali Mamedov profesordur, lingvistdir. Talış Azərbaycan rus dilin lügətin yeganə avtorudur da. Heç kim bu cür lügəti eləməyib. Bilirsiniz, Azərbaycanda indi tendensiya görsənir. 716 siyahı da kimi də əksərədi? Amunçular və Katori hansı ki silah saxlaya bilirdiler. Sonra 2003-cü ildən sonra kimdi siyahıda 68-80% siyasi partiyanın üzvləri. Azərbaycan Demokrat Partiyası, həmşəki kimi Xalq Cəbhəsi, müsavatçılar, jurnalistlər. İndi isə 166 nəfərdən 120 dindardır. Çünki onlar bu yerini tutublar. Bu tendensiyanı göstərmək lazımdır və onu lazımdır başa düşmək. Onun üçün mən sentyabr əvvəllərində Talib Bagirzadəyə açıq məktub yazdım və yazdım ki, Uran operasiyasını başlayırıq. Siz narahat olmayın. Sizin adınızı, sizin işinizi bütün dünyada biləcəklər, tanıyacaqlar və bu repressiyaların üzünü açacaq. İlham Əliyevin məqsədi bütün dünyaya göstərmək olduğunu açıq elan edir ki, Azərbaycanda İslam teröristlər ola bilər, artıq vardılar və onu gərək Avropa Şurası, Avropa Birliği gərək dəstəkləsin. Çünki o qarant stabilistdir. Bizim də məqsədimiz ondandır ki, hansı ki kitablar Arif yazır ki, bu dinç dindarlardır. Onları tutmaqla, işgəncə verməklə, öldürməklə onları radikallaşdırırlar. Biz gərək bir olaq, onlara gərək biz əl uzadaq. Biz bir millətik, demokratiya uğrunda uğruyuz. Onlar da başa düşdürlər ki, xristiyandır, yahudidir, mənim kimi ateistdir, bizə hürmət eləsinlər.
Başa düşdüm, amma mən özüm də bəzi görüşlərdə oluram. Belə bir sual adətən mənə də verilir ki, bəs Azərbaycanda İslam inqilabı, nə bilim, Ərəb baharının davamı və s. bu kimi məsələlər nə qədər realdır? Xüsusilə də İslam, radikal İslamın və xüsusilə də İrana yaxın Şiə İslamın hakimiyyətə gəlmə ehtimalı nə qədərdir? Yəni, belə bir ehtimal varmı ki, Azərbaycanda Şiə idarə etməsi və yaxud da ki, şəriət idarə etməsi ola bilər? 1979-cu ildə Xavaq İranda inqilab başladı. Sovet ölkədə hamı xoşbaxt idi. Ümumiyyətlə, Azərbaycanda, çünki bizdə çoxdur politimiqrantlar İrandan və də əsasən komünistlər də sosial demokratlar. Heç kimin ağılına gəlməzdi ki, orada bax, bu cür dindar olacaq. Ancaq oldu. Niyə? Çünki bu Rıza Şah Pəhləvini Amerika doğma dost kimi saxlayırdı. Bax, bugün hələ Ali Kerimli var, Cəmil Həsənli var, demokratlar var, hansı ki Azərbaycanı demokratiya aparacaqlar. Əgər imkan olmasa ki, Azərbaycanda sülh yolu ilə evolyusiya yolu ilə hökumət dəyişsin, demokratiya olsun. Əgər Azərbaycanda qan tökülsə, ya İran, ya Siriya ola bilər. Və biz də bunu burada çalışırıq elan eləmək. Bir tarixçi kimisim sizə demək istəyirəm. İnqilab çox-çox təhlükəlidir. Lazımdır ki, sülhlə, evolyusiyayla. Bir nəfərin də burnu qanlamasın. İndi, siz İran məsələsini misal gətirdiniz. Üzrə mən tarixçi olmasam da, mən də bilirəm ki, bu yaxın keçmişdə baş verən hadisələrdə inqilab başlayanda sosial-demokratlarla dindarlar bir yerdə idilər. Amma sonra bu dindarlar, belə demək mümkündürsə, sosial-demokratların dərisinə saman tapdılar. Bu analoji, məsələn, indi düzdür, siz bəzi siyasi qüvvələrin adları çəkdiniz, amma bəziləri çəkmədiniz. Məncə, Musabat da hər halda var. Arif Hacılıdır, İsa Qəmbərdir və digər uzun illərdir ki, siyasətdə olan şəxslər var. Amma bu və digərlər də var. Yəni, adlarını çəkmədiyiniz. Yaxşı ki, vardılar, onlar bir yerdə olmalıdırlar. Bir yerdə olmalıdırlar, bir dissident klublar şəklində düzdür fəaliyyət göstərirlər. Parti deyirlər, o da var. Bu da bir reallıqdır, çünki mümkündür partiya kimi fəaliyyət göstərirlər. Çünki çoxlarını da qazamata salırlar. Bax, onu göstəririk ki, bugünkü siyahıda dindərlərin sayı çox olmağını onu göstərir ki, bu müsavatçılar nə qədər qazamata olublar, Arif Qarcıvı özü. Xal cəbhəsi ilə Azərbaycan Demokrat Partiyasını dərmadağın eləyiblər, onlar da qazamatda olublar və indi onların yerinə dindarlar gəlir. Bəli. O da siyasi motivinə tutulan adamlar. Başa düşürəm, yəni o məsələyə qayıtmaq istəyirəm ki, sabahları həmən bu deyək ki, dünyəvi müxalifət nümayəndələrinin dəstəklədiyi və artıq dindarların yanında o görünən dünyəvi müxalifət nümayəndələrinə istənilən hakimiyyət dəyişikliyindən sonra bu dindarlar İran təcrübəsini tətbiq etməyəcəklər ki? Mən tarixçi, mən falçı deyim. Sizə dəqiq heçin deyə bilmərəm, ancaq onu deyə bilərəm ki, biz çalışmalıyıq ki, bir yerdə çin-çinə evolyusiya yolu ilə Azərbaycanda demokratiya qanun olsun. Qanun və demokratiya və hörmətlə yanaşsınlar nəinki o qadınlara hansı ki hicab deyirlər, o qadınlara hansı ki mənim kimi də gəzirlər, xahiş edirəm dindarlardan onlara da hörmət eləsinlər, görsünlər ki mən heç vaxt hicab geyməmişəm, evimdə də nənəm də geyməyim, heç kim. Ancaq biz insan hüquqlara hörmət edirik. Allaha da, hamıya, bütün dindarlara, Yahudi olsun, Hristiyan olsun, hörmət edirik. Və insana hörmətlə yaşanmalıyıq.
Başa düşürəm, yəni biz ən azı Avropada biz görürük ki, burada məsələn hamı bütün din və bütün dini inanclara hörmət var. Burada burada məsələn bizim yaşadığımız Norveçdə çarşablı gəzənlər çoxdur nəinki Azərbaycanda. Çox. Hətta bu ölkənin cəmi 5 min əhalisi var, Azərbaycanın 10 milyona yaxın var əhalisi. Yəni əhali baxımından da yəni burada çoxdur. Yəni bütün dinlərə, yəni belə deyək də, sayğı ilə yanaşırlar. Mən də istərdim ki, Azərbaycanda da o cür olsun. Kim istəyir hicab giyinsin, giyinsin. Kim istəyir giyinməsin. Yəni ki, əsas tolerantlıq olmalıdır. Hökumət tərəfindədir tolerantlıq olmalıdır. Sadə cəmaata da tolerant olsunlar. Leyla xanım, sizə təşəkkür edirəm. Bilirəm ki, sizin işləriniz də çoxdur. Hələ bizim bundan sonra hələ bir görüşlərimiz də olacaq. Yenə də son olaraq bir sualı vermək istəyirdim sizə. Elə bir şey deyil. Azərbaycan hökumətinin yəni sizin şəxsinizə qarşı, sizə qarşı, ailənizə qarşı apardığı repressiya bəllidir ki, bir çox ailələrə qarşı olubdur. Amma siz şəxsən olaraq, yəni bir ictimai siyasi fiqur, bir hüquq müdafiəçisi deyil, şəxsən. Bu sizə qarşı olan haqsızlıqlara qarşı mübarizəni nə qədər və hansı ünvana qədər davam etdirəcəksiniz? Nə qədər yaşayırıq, o qədər mübarizə aparacaq. O, heç sual da yoxdur. Və mən dedim sizə ki, ən birinci siyasi dustaqların siyahısını yazdım Sovet vaxtında. Yox, bu mənim üzüstə işəmdir, mən bunu eləyəcəm axıra kimi. Mən onu demirəm də. Məsələn, deyirəm sizin o məhkəmə çəkişmələriniz var. Bu məhkəmə çəkişmələri ilə bağlı davam edəcək mi proseslər? Məsələn, əlbəttə, o qaqda bürokratiyada o gedəcək, o heç. Mən deyirəm öz fikrim ondan ibarətdir ki, hər kəs mənim fikrimcə o işinlə məşğul olmalıdır, hansı ki, o yaxşı bilir. Məsəl üçün mən çox hörmət edirəm Anar Mamedli, o çox qəşəng bir hesabatlar eləyir, monitoring aparır seçkilərini. Korrupsiya ilə Xadicədən yaxşı yoxdur. Mən onu eləyə bilməyəcəyəm, obutum yoxdur. Ancaq kimdir siyasi dustaq kriteriya, bu mənim işimdir. Mən bunu həmişə eləyirəm, eləyəcəyəm də və tarixçi kimi hər şeyi bilir. Leyla xanım, bayaqdan siz tarixçi deyilsiniz, hüquq müdafiəsi deyilsiniz, amma mən hiss edirəm, sizlə də ki, siyasətçisiniz. Siz çox siyasətlə, çox yumşaq-yumşaq hər kəsə ünvanladınız, yəni hər kəsə uşaq deyirlər, öz paylarını belə deyək götürəcəklər. Belə başa düşürəm. Yox, mən tuturamsa bu qulaq asanlar, bu dinləyici, izləyicilər də başa düşəcək. Demək istəyirsiniz ki, hər kəs getsin bacardığı işlə məşğul olsun da. Mən nəyi bacarıram, mən onu eləyəcəm. Nəyi bacarmıram, mən özümdən danışacağam. İndi indirab bəy, sən jurnalistən, əgər sənin fikrin olacaq, sabah, məsəl üçün hansısa ağacları əkəsin, mən deməyəcəm ki, get əkmə, ağac olacaq. Yeri gəlmişkən mən yaxşı bağmanı demə, ən azı bizdə Bakıya evimizə gələnlər görürdük ki, çox gözəl bağmanı. Bəlkə sən yaxşı bağmansan, ancaq mən bağmanı deyir, aşı. Mən çox, mən heç oraya da pişirə bilmirəm, indi neyiniyim? Son olaraq nəsə demək istəyirsiniz? Mən demək istəyirəm ki, mən bilirəm ki, qazamatda oturanlar bu verilişi görə bilməyəcəklər. Onlar ancaq astığı hökumət tərəfindən, Kürtaxınlar məsələ üçün durub dururlar. Ancaq mən bilirəm ki, vəkillər bu adamların qonlarını görə biləcəklər. Və mən istəyirəm ki, siz onlara çatdırasınız 166 nəfərə. O cümlədən o adamlara hamısı ki, ömürlük otururlar. Amonçular, Qaranquş dəstəsi, Sürət Hüseynovla bir yerdə tutulanlar, atası ölən Hüseynov qalıb qazamatdan. Heç kim unudulmayıb. Heç kim. Heç kim də unudulmayacaq. Heç kəsin adı silinməyəcək. Axıra kimi hamının adı siyahıda qalacaq. Axıra kimi bütün görüşlərdə sizin adınızı, sizin işlərinizi danışacağım, qoyacağım və öz işimizi necə aparırdıq, aparacaq. Daha çox sovet vaxtı usulları ilə
Çünkü bunlar dağıdıblar Azerbaycan'da geri hükümet təşkilatları. Ancak ben bilirim, hansı yolla ve necə bu işlerini axıra kimi aparacağım da. Onu ben size söz veririm. Size teşekkür ederim. Size uğurlar arzu ederim. Yani, bir daha qeyd etmek istedim ki, qonağımız Sülh ve Demokratiya İnstitutunun rəhbəri Leyla Yunusdur. Size uğurlar arzu ederim. Çok teşekkürler. Teşekkürler.